Bu saatlarda Rusiya Müdafiə Nazirliyinin yaydığı məlumata görə, Rus hərbi gəmisi Kırım yaxınlığındakı Britaniya donanmasına məxsus hərbi gəmiyə xəbərdarlıq atəşi açıb. Ardından Rusiyaya məxsus qırıcı təyyarələr də Britaniya Krallıq donanmasına məxsus Defender hərbi gəmisinin ətrafına xəbərdarlıq üçün 4 bomba atıb. Britaniya hərbi gəmisi xəbərdarlıqlara məhəl qoymayaraq Sevastopol şəhərinin yaxınlığından keçib. Daha sonra Rusiya Xarici İşlər Nazirliyi təcili olaraq Britaniya səfirliyinin hərbi ateşkesini Xarici İşlər Nazirliyinə çağırıb.